Salam 5-ci sinif şagirdləri. E, bu videomda 5-ci sinif kitabında səhifə 11-də e, say sistemləri dərsinə sizə başa salacağam. 1-ci e, say sistemləri e, mövzusunu başa salaraq. İndi e, say sistemləri 2 yerə bölünür: mövqeli və mövqeləssiz say sistemləri. Mövqeləssiz say sistemləri e, Rəm rəqəmlərinə deyil. Gördüyünüz kimi burada da yazılıbdır. Rəm rəqəmləri 9-gəyili say sistemləri isə gündəlik həyatımızda e, istifadə etdiyimiz e, ədədlərə deyil. Gördüyünüz kimi məsələn 0 1 2 3 4 5 6 və s. E, i̇ndi uşaqlar hazırsınızsa səhifə e, 11-də say sistemləri mövzusunun çalışmalarına keçək. E, çalışma bir də deyir ki, verilən ədədləri mərtəbə vahidləri üzrə ayırmaqlacınız şəkildə ifadə edin və rom rəqəmləri ilə yazın. E, gördüyünüz kimi uşaqlar ilə e, çalışma video olan bütün ədədləri indi bura yazdım. İndi onları rom rəqəminə çevirək. İndi 1-ci 52 rəqəmini rom rəqəminə çevirək. Gördüyünüz kimi 52 ədədini rom rəqəmlə çevirəndə e, e, belə bir şey alınır. El 1 e, 1 e, yuxarıda da uşaqlar e, dedim sizə e, burada yazılıbdı ki e, 50 L ilə işarə olunur. E, elə 2 də gördüyünüz kimi 2 dən elə 1 yazırıq, 2 alınır. İndi e, ikinciyə keçək, 43-ə keçək. Gördüyünüz kimi şəhllər 43 yazmaq üçün birinci e, 40-ı yazmalıyam. Gördüyünüz kimi burada e, romançı olmadığı üçün e, 50-dən biz 10 çıxırıq. E, 50-dən də 10 çıxmaq üçün e, elin sol tərəfinə ikisə yazırıq. E, çünki romra rəqə, e, rom rəqəmlərində hər hansı bir ədəddən hər hansı bir ədədi e, çıxan da çıxır. X-ə elin sol tərəfinə yazmışam. E, e, burada da 3 oldu e, 43. 43 rəqəmi e, romra rəqə... keçəy Gördüyünüz kimi uşaqlar 435 və 436-nı 436 bir yazdım. E, niyə? Çünki video çox uzun olmasın. 435-i yazmaq üçün birinci 400 yazmaq lazımdır. 400-də gördüyünüz kimi Roma rəqəmləri arasında yoxdur. Onun üçün də biz 500-dən 100-ü çıxırıq. E, yəni ki D hərfinə C hərfin çıxırıq. Nəyə görə? Çünki 500 D ilə işarə olunur, 100 isə C ilə işarə olunur. Ondan sonra biz 30-u yazmalıyıq. Gördünüz ki, bu uşaqlar onda e, x sim işarə olunduğuna görə e, 3 dəfə onun 30, onun üstündə 3, də, 3 dəfə e, x yazırıq. 5 də uşaqlar elə burada yazılıbdı. 5 dəfə b hərfi ilə işarə olunur. 430 e, 436 də elə həmçinin e, bütün e, bütün hər şeyi təkrarlayırıq. Ancaq elə axırda e, şey b, 5 yox, 6 yazırıq. Altında e, yazmaq üçün e, v yazırıq. E, yəni ki 5 yazırıq. E, ondan sonra da bir e, ondan sonra da 1 yazırıq. E, uşaqlar gördüyünüz 1748-i yazırıq indi. 748-i yazmaq üçün birinci 700 yazmalıyıq. Gördüyünüz kimi 700 la Roma rəqəmlərinin içində olmadığına görə e, biz 500-ün üstünə 200 gələcək. Yəni ki e, D hərfinin üstünə 2 dənə C e, hərfi gələcək. 700 alınacaq. Ondan sonra da uşaqlar biz 40-ı yazmalıyıq. 40-ı yazmaq üçün də biz 50-dən 10-u çıxmalıyıq. Yəni ki e, L-dən X çıxmalıyıq. Onun üçün də biz X-i e, L-in əvvəlində, yəni sol tərəfində yazmalıyıq. E, İndi də 8-də yazmaq üçün e, biz ondan ikisini çıxmalıyıq. Yəni ki, 2 ədədini biz e, onun e, sol tərəfində yazmalıyıq. 1200 uşaqlar yazdım. 1200 e, e, daha asandı. Minus e, uşaqlar m ilə işarə olunduğuna görə burada bir dənə m yazdım. 2 %-dən e, işarə olunduğuna görə 200, yəni ki, 2 dənə e, s yazdım. Ə e, uşaqlar gördüyünüz kimi e, mən çalışma içində yazdım. Çalışma içində dediyi kimi uyğun e, ədədləri rom rəqəminlə yazın. E, mən bu misalların hamısının cavablarını elədim. Birincinin cavabı 3245, ikinciyin cavabı 753, üçüncüyin cavabı 255, dördüncü dördüncünün də cavabı 389dur. İndi e, 3245-i Roma rəqəmi ilə e, çevirmək üçün indi biz e, 3000 yazmalıyıq. 3000-də e, yazmaq üçün biz 1000-dən istifadə etməliyik. 1000-də M rəqəmi işarə olunduğuna görə 3 dənə m yazırıq. İndi biz 200 yazmaq üçün 2 dənə s yazırıq çünki 100 s-dən işarə olunur. 40-ı yazmaq üçün biz xl yazırıq. Yəni 50-dən 10 çıxırıq. Çünki 50 Əllə 10-dan kənar olunur. Elə 5-də V hərfi ilə işarə olunur. Sonra 753 yazmaq üçün biz birinci 700 yazmalıyıq. 700-lə yazmaq üçün biz 500-ün üstü 200 gəlməli. Yəni ki 500 D ilə işarə olunur yüzdən esdən dışarı olunduğuna görə ondan 2 dənə yazırıq. E, 700 e, 753-də elə uşaqlar elə 3 dənə e, elə 3 yazırıq. Ondan sonra elə 255-də yazmaq üçün 2 e, dənə s yazırıq. Çünki e, 100 s-dən işarə olunur. E, 50 də n-lə işarə olunur düğunə görə e, L yazırıq. 5də elə V ilə işarə olunur. 389-da uşaqlar yazmaq üçün 3 dənə e, S yazırıq çünki e, 100 S dən işarə olunur. E, biz uşaqlar indi burada 80-ni yazmaq üçün biz 100-dən 20-sini çıxmalıyıq da. 20 də uşaqlar 2 dənə x idi deyənə bu x-a bu ikisi uşaqlar biz 100-ün əvvəlində, yəni ki, 100-ün əvvəlində yazırıq. Ondan sonra da uşaqlar 9 yazmaq üçün yığıncağımızı bilirsiniz bunda. Ondan da 1-i çıxırıq. Cavab 9 qalır ə e, uşaqlar digər misallarda yəni ki 3-dən 4-də elə bunlardan kimi də e, siz e, siz bunları özünüz evdə yazarsınız. E, başa düşmədiyinizdə uşaqlar e, siz e, şərhlərlə bölməsdə mənə bildirəsiz. E, mən də bunu yazaram. E, sağ olun uşaqlar, görüşürəm.